Səni təbrik edirəm, sən böyük oğlan olasan. Təbrik edirəm. Ali məktəbə qəbul olasan. Həmişə belə yaxşı olasın. Adım Mübarək, 100 yaşa. Təbrik edin, nə qədər yoldaş sizə? Ya. Başa düştüm. Zəhra, Səidə təbrik elələ. Otur, otur. Səid artıq mübarək 100 yaşasın. Mənim məktəbə qəbul olsun. İnşallah universitetə gedəcəksən. Sağ ol. Sən təbrik elə parta yoldaşı və. Səid artıq mübarək 100 yaşasın. Adil qəm məktəbə qəbul olasın. Sağ ol. Yaşay. Xıdır təbrik elə. Sağ ol. 100 yaşayasın. Ayten. Seyda cümünün mübarek 100 yaşayasın. Adi mektebe kabil olasın. Sağ ol. Seyda cümünü tebrik ederim. Adi mektebe kabil olasın. 100 yaşayasın. Sağ ol. Sen de tebrik. Sen de Ali mektebe kabil olasın. Sonra. Sonra kim tebrik edin? Səid Ağcını mübarək, Adım Əli, kitabə qəbul olasın. Ömrə. Səid Ağcını təqdim edirəm, Adım Əli, kitabə qəbul olasın. Sağ ol. Elbəyə. Səid Ağcını mübarək, 100 yaşasın. Adım Əli, kitabə qəbul olasın. Ata, ana, kəfə olasın. Sağ ol. Əvəz dedinizsə? De. Ümit. Təbrik elə Səidə. Səidə təbrik edirəm. 100 yaşa yaşayasın. Sağ ol. Rasim. Təbrik elə. Səidə təbrik edirəm. 100 yaşayasın. Sağ ol. Səidə 100 yaşayasın. Sağ ol. Mən də bir daha səni təbrik edirəm Səid. At bunun anıbın fəxri olasan. Vay, bu nədir? Bu İbrahim deməyib ki, dava salar ha bu. İbrahim de, təbrik elə. Səid Akin mübarək 100 yaşasın. Sağ ol. İstəm sən deməm sən. De. Otur. Təbrik edir 100 yaşasın. Adı məktəbə qabulmasın. Sağ ol. De. Şəhər patladı nə oğlan de.